Şeir nədir? Şeir qəlbin səsidir. Qulağında hey səslənən həyat təranəsidir. Şeir hissin üzərində sözün təntənəsidir. Şeir səssiz duyğuların sözlə ifadəsidir. Şeir sirlər dünyasıdır. Yaşam fəlsəfəsidir. Şeir qəmli günlərində öz-özünə söylədiyin şikayətdir. Şeir ömrün anlarını ləzmə çəkər, bir yanıqlı hekayətdir. Əsib keçən küləklərin fısıl-fısıl qulağına söylədiyi rəvayətdir. Şeir səndən sonra gələn insanlara əmanətdir. Şeir ruhun ərməğanı və hər kəsə verilməyən bir nemətdir. Çox insanın görmədiyi, dumanlarla pərdələnmiş həqiqətdir. Şeir dərin mətləblərin mənasını açan gizli işarətdir. Şeir böyük bir dünyadır. Mənasını tamam aça bilmədiyim bir hikmətdir.